və mən iki ölkənin əlaqələrinin perspektivini çox yaxşı dəyərləndirirəm və keçmiş illərə nisbətən hal-hazırda daha yaxşıdır və ümid edirəm ki, yəni mən müşahidə edirəm ki, Səhər Azəridə əlaqələrin genişləndirilməsi üçün öz töhfəsini verir və bunun üçün çoxlu səylər göstərir və ümid edirəm ki, iki ölkə əlaqələrində öz təsirini göstərəcək. Bəli, cənab Hakim, siz Səhər kanalının deməli əlaqələrə töhfə verdiyini qeyd edirsiniz, amma təəssüflər olsun, ortada bəzi hadisələr baş verdi və Səhərə o layiqli münasibət mənə elə gəlir ki, öz əksini tapmadı. Bax, bunu siz necə təhlil edirsiniz? Ortada bu baş verənlər nədən irəli gəldi? Baxın, qonşu ölkələr arasında bəzən anlaşılmazlıqlar baş verir və mən bu məsələnin səbəblərinə o qədər də toxunmaq istəmirəm, amma mən şəxsən özüm həm Azərbaycanın AzTV-si ilə tanışam, həm də Mehr xəbər agentliyi və Səhər Azəri kanalı ilə yaxından tanışam və bunların hamısı əslində iki ölkə arasındakı əlaqələri gücləndirməyə çalışırlar. Əlbəttə, bu medialar bəzən öz ölkələrinin rəsmi mövqeyini də bəyan edirlər və bəzən biz görürük ki, İran və Azərbaycan arasındakı əlaqələr Azərbaycanın İrandakı səfirliyinə və o konkret bir şəxsin hücumu nəticəsində iki ölkə arasında bir sıra anlaşılmazlıqlar baş verdi və medialar bunu rəsmi mövqeləri də bəyan etməyə çalışdılar. Amma bu əslində onu göstərmir ki, bu medialar düşmən orqanlarıdır və mən belə düşünmürəm ki, biz AzTV kanalını düşmən və terrorçu kanallar siyasına salmalıyıq. Misal üçün İran International kimi kanallarla eyni səviyyədə qərar verməməliyik və mənim fikrimcə bu bir növ səhvdir və anlaşılmazlıq baş veribdir. Və digər tərəfdən Səhər Azəri kanalı da mən o zaman İranın Teleradyo Təşkilatının sədri olan cənab Zərqami Bakıya səfər etdiyi zaman mən gördüm ki, o iki ölkə əlaqələrin genişləndirilməsinə maraq göstərirdi və əslində onun yanaşması müsbət idi və mən görürəm ki, Mehr xəbər agentliyi tərəfindən yanaşmada buna əsaslanır ki, iki ölkə əlaqələri gücləndirilsin və mən bunu nisbi bəyan edirəm ki, bəzən media orqanları sərbəstdirlər və bəzi məsələləri qaldıra bilərlər, amma bunların bu o anlama gəlmir ki, bunları düşmən kanallar siyasına salmaq lazımdır və mən ümid edirəm ki, həm Səhər Azəri kanalı, həm Mehr xəbər agentliyi, həm də AzTV təmkinli davranacaqlar və iki ölkə rəsmiləri də bu problemlərin aradan qaldırılmasına səy göstərəcəklər və bunu diplomatiya yolu ilə həll etmək mümkündür və mən ümid edirəm ki, bu tez bir zamanda həll olunacaq. Bəli, ümid edirik ki, sizin də qeyd elədiyiniz kimi bu anlaşılmazlıq aradan qaldırılar. Ona görə ki, əlbəttə siz Mehri də xüsusi vurğuladınız. Mən Səhəri təmsil elədiyimə görə xüsusilə Səhər kanalını vurğulamaq istəyirəm ki, həmişə sizin də qeyd elədiyiniz kimi iki ölkə əlaqələrinin inkişafına, iki ölkə xalqlarının daha yaxınlaşmasına, mehriban münasibətlərin deməli qurulmasına xidmət etməyə çalışmışdır və bunu özü üçün prioritet kimi seçmişdir. İndi ona nə dərəcədə nail olmuşdur? Bunu təbii ki, auditoriya zəifləşdirir. Ancaq mən demək istəyirəm, niyyət bu olmuşdur və səylər də o istiqamətdə olmuşdur həmişə.